Bakı Şəhər İcra Hakimiyyəti və Regional İnkişaf İctimai Birliyi arasında imzalanan əməkdaşlığa dair memoranduma əsasən birgə əməkdaşlıq çərçivəsində Nərmənov rayonu ərazisində ağac əkmə aksiyası keçirilib. Mövcud karantin qaydalarının tələblərinə uyğun olaraq təşkil edilmiş aksiyada icra qurumlarının əməkdaşları və İctimai Birliyin könüllüləri iştirak ediblər. Ümumən son dövrlər daxil olmaqla Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən 35 mindən çox ağac əkilmişdi. Eyni zamanda 50 mindən artıq kol əkilib. Onu qeyd etmək istəyirik ki, bugünkü aksiyada 500-dən artıq ağacın əkilməsi nəzərdə tutulub. Bu, ərazinin relyefi, quruluşu nəzərə alınmaqla və gələcəkdə mövsümün sonuna qədər 3000-ə qədər də ağacın əkilməsi burada nəzərdə tutulub. Bugün ölkəmizdə aparılan yaşıllaşdırma, yaşıllıq zolaqlarının salınması, abadlıq işləri çərçivəsində bugünkü aksiyanda bunun davamı kimi qeyd edə bilərik. Qeyd edək ki, mövsümün sonuna qədər bu ərazidə 3000 ədəd yeni ağacın əkilməsi və bu kimi aksiyaların şəhərimizin digər ərazilərində də keçirilməsi nəzərdə tutulur. Bakı Şəhər İcra Hakimiyyəti və Regional İnkişaf İctimai Birliyi arasında mövcud əməkdaşlığa uyğun olaraq bundan sonra da birgə tədbirlərin icrası davam etdiriləcək. Qeyd edək ki, son illər ərzində ölkədə yaşıllaşdırma və ətraf mühitin mühafizəsi ilə bağlı geniş tədbirlər həyata keçirilir, abadlaşdırma işləri aparılır ki, bu paytaxtda yaşıllıq zolaqlarının salınması və ekoloji tarazlığın bərpası istiqamətində görülən işlərin davamıdır.